Düşünmək feili burada uyğun gəlmir. Amma o biraz sual altındadır. Ki, sosial media faktoru bunu daha da epogeynə çatdırıb. Şəxsən mən bilmirəm. Ona görə də bir şey deyə bilmərəm. Salam dostlar, bu yeni mənəm Vüsal Qəmbərov. Bilirəm ki, kanalımın yeni qonaqları var. Xoş gəlmisiniz. Və kanal dostları deyirlər ki, burada Azərbaycan YouTube üçün çox xüsusi kontent hazırlanır. Yəni, əslində bizim səsimizin daha geniş kütlələrə çatması lazımdır. Əgər bu fikirlə razısınızsa, izlədiklərinizin sizin və dostlarınızın zamanına layiq olduğunu düşünürsünüzsə, xahiş edirəm paylaş düyməsinə basırsınız. Buna əlavə də rəylər, iradlar, hər hansı bir mövzuda şərhləriniz varsa da buyurun aşağı yazın və ya mənə şəxsən göndərin. Bu yaxınlarda çoxdan da gözlədiyim, amma nə vaxt gələcəyini dəqiq bilmədiyim sualda soruşuldu. Dini baxışım. Təbii ki, hər bir insan kimi mənim də dini, siyasi baxışım, sevdiyim və sevmədiyim futbol klubları, basketbol komandaları və sair zövqlərim var. Amma bu kanalın məqsədi mənim nəyə inandığımı yox, bildiklərimi və öyrəndiklərimi sizlərlə paylaşmaqdır. İkisi arasında nə fərq var? İnanmaq və bilmək arasındakı fərq fəlsəfi anlamda çox müzakirə olunan və əksərən də gedib Tanrı inancına söykənilən bir müzakirədir. Hətta Immanuel Kantın təklifinə əsasən 3 məfhum mövcuddur. İnanc, bilgi və düşüncə. Azərbaycanda və Albaniyada universitetlərdə tədris edərkən tələbələr əksərən bir cümləni çox işlədirdi. Düşündüm ki. Mən də hər dəfə etiraz eləyirdim ki, düşünmək feili burada uyğun gəlmir. Düşünsəydiniz, belə nəticəyə gəlməzdiniz. Əslində, yaxşı düşünəndə, götür-qoy edəndə, sorğulayanda atmayacağımız addımlar, verməyəcəyimiz xeyli qərarlar var. Məsələn, gündəmdəki mövzular haqqında niyə düşünmədən və dərinləşmədən bilgi paylaşırıq? Məsələyə başqa tərəfdən baxmağı təklif edə bilərəmmi? Niyə hər mövzuda mövqe ortaya qoymağa özümüzü məcbur hiss edirik? İngilis dilində çox dəyərli bir ifadə var. Attitude. Yəni, lüğətdə axtarsanız, Azərbaycanda münasibət olaraq çıxacaq. Yəni, hər hansı bir mövzu ilə bağlı mövqe və ya münasibətimiz anlamında. Attitude insanın şəxsiyyətini və kimliyini formalaşdıran ən dəyərli nöqtələrdən biridir. İki hissədən ibarətdir. İnanc və affekt. O mövzuda və o obyekt haqqında bildiyimiz və hiss etdiklərimiz. Əslində, bəzi nəzəriyyələr davranışı da buna aid edir, amma o biraz sual altındadır. İstənilən halda atdığımız addımlar bizim mövqeyimizin, münasibətimizin bir parçası olsa da, olmasa da, çıxış nöqtəsi yenə odur. Ona görə də marketinqdə ən çox araşdırılan şeylərdən biri bu mövqe, münasibət məsələsidir ki, bununla bağlı bəlkə gələcəkdə ətraflı danışarıq. Münasibətin bir də funksiyaları var. Yəni, o işə yarayır. Bir çox funksiyası var. Onlardan biri egonu qorumasıdır. Yəni, mən əgər siqaretə qarşı xoş yanaşıramsa, bu mənim daxili dünyamın bir parçasıdırsa, siqareti də müdafiə edirəm ki, özümü müdafiə edə bilmiş olum. Evet, gelirken anlaşıldı. Bu faşizm yaptığın şu anda bana. Evet. Bu nöqtə elə bir dalandı ki, sosial media faktoru bunu daha da epogeynə çatdırıb. Baxırsan ki, hamı Süveyş kanalındakı Eva Given'dən danışır. Məsələn, şirkəti pisləyir ya da bununla məzələnir. Sən də mütləq bu mövzuda mövqeyə sahib olduğunu göstərmə ehtiyacı hiss edirsən. Halbuki dünənə qədər Süveyş kanalının adını ancaq coğrafiya kitabında görmüşdün. İndi mən iddia etmək istəmirəm ki, Süveyş kanalının bir həftədir blok olunması xəbəri yalandır. Amma nəzərinizə də çatdırım ki, 1960-cı illərdə Amerikada sanki Qvatemalada ABŞ-ın demokratiyasına təhdid varmış kimi PR aparıb, Qvatemaladakı vətəndaş müharibəsində müxalifləri silahlandırıb, ölkənin seçilmiş rəhbəri Yakobo Arbenzini hökumətdən uzaqlaşdırmışdılar. Bu müddətdə də Qvatemalaya Banan Respublikası deyib, Amerika əhalisini ordunun və hökumətin bu hərəkətlərini dəstəkləməsinə nail olmuşdular. Bunun kimi çox hadisədə kütlənin fanat dərəcəsində inandığı şeyin arxası boş olub
və hər zaman da olacaq. Sosial mediada isə az qala hər gün biz bu tipli dezinformasiyaların insanların bu tələyə düşməsi səbəbindən rahatlıqla ayaq açıb yeridiyini görürük. Halbuki edəcəyimiz şey hər hansı bir mövzuda inanmağa qədər etməli olduqlarımız, öhdəmizə düşən şeyləri yerinə yetirməkdir. Öhdəmizə düşən şey nədir? Hər hansı bir mövzuda mütləq şəkildə rəyimiz və ya mövqeyimiz olmalı deyilsə, rahatlıqla bilmirəm, fikrim yoxdur deyə bilməliyik. Yox alınmırsa, mövqeyimiz mütləq olmalıdırsa, o zaman öhdəmizə düşən şey bilgi toplamaqdır, yəni araşdırmaqdır. Bilgi nədir? Yəni bilgi texniki olaraq 5 hissiyat orqanımızla aldığımız məlumatları proses eləyərək yaddaşımıza köçürməyimizdir. Yəni hər hansı bir mövzuda rəyə, inanca, mövqeyə sahib olmadan öncə bilməklə bağlı hissədə minimum vəzifə yerinə yetirilməlidir. Minimum vəzifə nə deməkdir burada? Yəni hər şeyi öyrənə bilərikmi? Qətiyyən mümkün deyil. Burada Paretonun adını çəkməmə mümkün deyil. Pareto 80-20 şəklində sabit standart bir nisbət deyil. Amma mütləq əsas yük kiçik hissənin boynuna düşür. Bu həm də o deməkdir ki, biz işin 70-85% arasını mütləq özümüz yerinə yetirməliyik. Sonra istər-istəməz öyrənə bilməyəcəklərimiz, bilə bilməyəcəklərimizlə bağlı inanmağı seçmək məcburiyyətinə qalırıq. Yəni dünyanın ən qabaqcıl alimləri, əlində ən böyük teleskop olan insanlar belə bir nöqtədə nə isə öyrənə bilmirlər və o nöqtədə inanmağı və ya fərziyyə yürütməyi seçirlər. Yəni gündəlik həyatdan da belə desək, biz kiməsə yaxşı insan deyiriksə, ya onun xarici görünüşünə, ya da davranışlarına baxıb qərar veririk. Yəni dünyanın məşhur siyasətçilərini düşünsək, Justin Trudeau, Ellen Arden və ya Angela Merkel yaxşı insandılar, yoxsa Donald Trumpla Putin? Şəxsən mən bilmirəm. Ona görə də bir şey deyə bilmərəm. Nəticədə özümüz araşdırmadan, bilginin sonuna qədər gedib çıxmadan inanc formalaşdırdıqda nə olur? Ən yaxşı halda heç xəbərimiz də olmur. Ən pis halda isə Black Mirror 3-cü mövsüm 6-cı seriya xalq tərəfindən nifrət edilən bölümündəki 387.036 nəfərin düşdüyü vəziyyətə düşə bilərik.